Rəhmanirrəhim. Mən Qədir Mirzayı, Siyamək Mirzayının atasıyam. Siyamək Mirzayını 1395-24-də Parsabadın əmniyyəti Ərdəbilin əmniyyəti ilə həmkarlıq edib, iş üstündən tutub yollayıblar Tehrana. Tehranda Bazdaşqaq 209-da 4 ay orada infiradda bunu saxlayıblar. 4 ay infirada saxlayandan sonra gətirib buna, qazi gətirib buna 12 il zindanı təziri verib buna. 12 il zindanı təziri verəndən sonra Siyaməkin hindi ələn pərvəndəsini deyilə itirmişik. Pərvəndəsi yox, itirmişik. Ona xatirdə Siyamək ələn 12 gündür etsabı qəzadadır, ələn vəziyyəti çox. Belə yax, gərgindir, vəziyyəti xətərdədir. Mənim oğlumdur, mənlə məcburam gələk oğlumdan dif eləyəməmişə dalına düşəm, çünki mənim ciyarımdır, balamdır. Və idamə verəcəm bundan, üstünə gələk əlləşəm. Mənim oğlumun başına gəl, biz zərlə bir iş gəlsə, o zihir səlahlar ki var, oradakı deyilə pərvəndəsidir, deyilə, məhsul olardı mənim oğlumun başına bir iş gəlsə.